Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Güclü yağış Bakıda problemlər yarattı. Makrondan Osmanlı iddiası. Avtovağzallarda bu şəxslərə bilet satışı qadağan ediləcək. Biden Erdoğana cavab verdi. Putin-Erdoğan görüşü öncəsi gərginlik pik həddə. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Paytaxta güclü yağış nəticəsində bir sıra küçələr su altında qalıb. Telegraf.com xəbər verir ki, bugün səhər saatlarında başlayan yağış Bakıda bir sıra çətinliklər yaradıb. Şəhərin Süleyman Sani Axundov və digər küçələri su altında qaldığından keçilməz olub. Bundan başqa Abay Kunanbayev küçəsində Bolluq adlanan ərazidə mağazaları su basıb. Səkillər yağış sularının altında qalıb. Yollarda yaranan su gölməçələri avtomobillərin hərəkətində çətinliklər yaradıb. Binəqədi rayonunun bəzi yaşayış məntəqələrində elektrik enerjisinin verilişində müvəqqəti məhdudiyyətlər yaranıb. Yoldakı sel sularını çəkmək üçün əraziyə heç bir texnika cəlb olunmayıb. Bundan əlavə, adi günlərdə ərazidə xidmət göstərib sürücüləri haqlı-haqsız cərmələyən, yol hərəkətini tənzimləyən dövlət yol polisinin əməkdaşları da gözə dəymir. Fövqəladə Hallar Nazirliyinin günlər əvvəl xəbərdarlıqlarına baxmayaraq, Binəqədi rayon icra hakimiyyəti məsələyə hələ də laqeyd yanaşır. Yollarda yağış ötürücü kanalizasiya xətti yoxdur. Yunanistan vaxtilə Osmanlı İmperiyası ilə mübarizə apararaq Avropanın qəlbində özünə yer etdi. Bunu Yunanistan Başnaziri Kriakos Miçotakis ilə görüşündə Fransa Prezidenti Emmanuel Macron deyib. Macron Yunanistanın qədim mədəniyyətə sahib olduğunu, Fransanın da bu səbəbdən onu dəstəklədiyini bildirib. Yunanistanın Osmanlı İmperiyasına qarşı mübarizə apararaq Avropanın qəlbində özünə yer etdiyini deyən Macron bunun Avropa tarixində bir ilk olduğunu və qitə üçün çox şey ifadə etdiyini söyləyib. Oktyabrın 1-dən avtovağzallardan rayonlara və Bakıya səyahət edən sərnişinlərdən COVID-19 pasportu tələb ediləcək. Bunu Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat xidmətinin rəhbəri Nuridə Allahyarova deyib. O bildirib ki, bununla bağlı bütün avtovağzallara tapşırıq verilib. Stat. Bilet satışı zamanı sərnişindən COVID-19 pasportu tələb olunacaq. Pasportu olmayan sərnişinə bilet satılmayacaq. Statın sonu. ABŞ Prezidenti Joe Biden, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın son açıqlamasına reaksiya verib. Bir neçə gün öncə Prezident Erdoğan, Türkiyənin Rusiyada növbəti partiya S-400 kompleksləri alması haqda suala cavabında deyib ki, bu komplekslər alınacaq. Erdoğan həmçinin qeyd edib ki, təhlükəsizliklə bağlı kimdən nə silah alınacağına dair qərarı özümüz veririk. ABŞ Prezidenti Biden isə Türkiyənin Rusiyadan S-400 kompleksi alması haqda suala bir cümlə ilə cavab verib. Bu mövzuları çoxdan keçdik. Biden bildirib. Rusiya Putin-Erdoğan görüşündən əvvəl Suriyada Türkiyəyə qarşı təzyiqləri artırmağa çalışır. Bunu Türk siyasi ekspert Məhməd Acət deyib. Ekspert Rusların Soçi görüşündən əvvəl İdlib'dəki bu hücumlarla əlini gücləndirməyə çalışdığını bildirib. Stat. Havadan edilən hücumlara baxmayaraq indiyə qədər quru əməliyyatının aparılmaması bu gərginliyin daha da uzağa getməyəcəyinə işarədir. Amma Rusiya və Əsəd rejimi quru əməliyyatlarına keçsə, bu İdlib'də gərginliyin yenidən qızışacağı anlamına gələcək. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.